Estoniyanın baş naziri Kaja Kallas NATO-ya rəhbərlik etmək şanslarını qiymətləndirərək bildirib ki, ona alyansın baş katibi postunun təklif oluna bilməsi ehtimalı çox azdır. New York Times qəzeti hər şeyi yaza bilər, lakin onların mənə belə bir təkliflə çıxış etmək ehtimalı çox azdır, deyə baş nazir vurğulayıb. Qeyd edək ki, bundan əvvəl New York Times öz mənbələrinə istinadən xəbər verir ki, Kallas NATO-nun baş katibi postuna namizədlərdən biridir. Rusiyada bildiriblər ki, Jens Stoltenberg-i baş katib kimi kimin əvəz edəcəyinin Moskva üçün heç bir əhəmiyyəti yoxdur, çünki o yalnız Şimali Atlantika Alyansının razılaşdırılmış mövqeyini ifadə edir.